Arvadını başka kişiyle evde tutan Məzahir daha bir görüntü getirdi. Qoymamışam işləməyə. Bunu bir defa maşında tuttum. Bu işten gelir, saat 10'da çıkmalıdır. Grand Market'te işleyir. Bu 136 nömrəli marşrutta minib gəlməlidir. Mən də şəhərdə işləm. Marşrut oradan keçir. Hər keçəndə də onun iş yerinin qabağında saxlayır. Mən evə çatanda bu gec gəlir. Deyirəm, haradaydın? Deyir, marşrut saxlamır. Axı, mən bu yolu gedib gəlirəm, şəhərdə işləyən adamım. Hər marşrutu orada saxlayır. Ondan sonra şübhələr oyandı məndə. Nə bu nə? Hə? Məzari tanımsan sən? Yox, tanımsan ki. Kim səni çağırıb bura? Bu çağırdı. O kimdi, adın denən? Hə? Nazlı çağırdı, dedi, gəl. Harada tanış olmuşsunuz? Hə? Xeyr, xeyr, xeyr. Niyə başa düşmürsünüz? O bir dənə psixi problemləri olan adamdır. Niyə başa düşmürsünüz siz? Psixi xəstədir, hər şeydən istifadə edir.